Biz istəyirik ki, bizim torpaqlarımız geri qayıtsın. Biz istəyirik ki, insanlarımız öz doğma yurdlarına qayıtsın. Biz işğalçı deyilik. Biz işğalçı ilə mübarizə aparan millətik. Bizim heç bir başqa millətin, başqa xalqın torpağında gözümüz yoxdur. Biz sadəcə öz torpaqlarımızı qaytarmaq istəyirik. Bu həqiqəti bütün dünya bilir və artıq qəbul etməlidir. Ədalətsiz, işğalçı siyasətin qarşısını almaq üçün bizim qəhrəman ordumuz var. Biz ordu gücümüzü daha da artıracağıq. Biz öz torpağımızda vuruşuruq. Əgər erməni əskəri ölmək istəmirsə, rədd olsun Azərbaycan torpağı. Adınız dolaşdı bütün dünyanı. Çoxdakı, çoxdakı ağımız qara yozuldu. Torpaq uğrunda ölümlərə də hazır olduğunu göstərdi xalqım. Sil göz yaşlarını ağlama heç vaxt. Şəhidlik ucadan ucadırana, toyum üçün aldığın o tərxınanı, qoyaq saslarına elə gələna, çox asandır axı deyirik dil ucu. Vətən sağ olsun biz sözümüzlə, oğul bərk dayan yıxılma heç vaxt, bugün şəhidim köçdü evimizdən. Qorxaqlar ki cismimdən belə qorxdu, düşmənə qarşı mübariz təkidim, sənin gözün arxada qalmasın, qanın yerdə qalmayacaq şəhidim. Döyüşlərdə iştirak edim mən də. İstəyirəm ki, şəhid olsun adım. Adı kimi özü də cəsur idi, qəlbimizdə sən general poladım.